Bu yaxında bir müraciətiniz belə deyək, yayıldı, ümumiyyətlə evlə bağlı. Buna özünüz aydınlıq gətirin. Məqsədiniz nə olub ev istəməkdən? Nə məqsəd evi istəmişsiniz, kimdən istəmişsiniz? Mən evim, orada qatilim, düşmanımdır, evim yanıdır. Bu tərəfim qarısanlıq, bu tərəfim çağım, solum, düşmandır. Mən evi Nərmin Hüseyindən istəməmişim. Demişəm İlham Əliyevdə, Mehriban xanımdan xahiş edirəm, dondar olmasın, başqa bir kənar yer olsun. Mən İlham Mehriban xanımdan demişəm. Yəni, məqsədiniz övladınızın yandırıldığı yer görməmək üçün? Hə, onunla görməmək üçün hər tərəfim şeydir. Oradan keçə bilmirəm, uşağım keçə bilmir, yoldaşım keçə bilmir. Mən o mənindən istəmişəm evi. Mən balamın şeyinlə istəməmişəm balam. Hansı ana balasını istəyir ki, elə şey olsun, ev istəsin. Evim var, prosto istəmirəm o yoldan keçə. Azıq xatirəm. Həcanlanıram, evlənirəm, yoldaşım, uşağım, sonra qızım çağırır, soru çıxa bilərsiniz. Gedə bilmir, axşam məşğələdən gəlir, deyir ay, mama, keçə bilmirəm oraya. Bax, bu, belə deyək, internet üzərindən sizin adınızdan bəzi şayələr, fikirlər, ümumiyyətlə, ailənizi tanımayan, ailənizin özünü görməyən mətbuat nümayəndələri var ki, hərə belə deyək də, öz bildiyi, düşündüyü tərzdə yazır. Qatil haqqında fikriniz nədir? Nə cəzanı istəyirsiniz? Ümumiyyətlə, bax, bu hüquq mühafizə orqanlarının gördüyü işləri necə dəyərləndirirsiniz? Onlar özü bilir, özü də aparıblar. Qatili hələ mən deyəmərəm. Bizim də haqqımızda nə yazılır, xahiş edirəm, düzünü yazın. Mən Nərmin haqqında mənim balam yandırılıb. Neçə gün ceza verilib, şəhiddən betər olub mənim balam. Xahiş edirəm devlətimizdən, millətimizdən, bizim haqqımızdan görüb görməmdir, danışmasınlar. Yenə deyirəm, mən evi o barədə istəməmişəm. Mən müraciəti İlham Əliyevə demişəm ki, Mehriban xanımıza, ki, o kəndimiz olmasın, başqa kənddən olsun, başqa yerdən olsun. Mən özümüzün devlətimizdən istəmişəm, mən heç kimdən istəməmişəm. Ki, ora evimin yanıdır. Bu tərəfim düşman, bu tərəfim düşman, hər tərəfim düşmandır. Başımın üstündə gedib çəkə də bilərsiniz, qızımın məzarıdır. Keçə bilmirik, sadəcə o evimizi başqa yerdən versinlər. Mən İlham Əliyevdə Mehribandan bunu istəmişim. Yalandan mənim adımla başqa şeylər yazmasınlar. Bir anıya, bir atıya bu qədər biz çəkdiyimizi çəkmişik. Bizim haqqımızda heç nə yazmasınlar. Mənim iki qızım var yerimdə. Onlara da psixoloji təsir edibdir. Yalandan ağzını qoyublar, danışırlar. Adam elə şey yazarlar mı? Mənim neçə gündə çəkdiyimiz acı, balamın neçə gündə öldürdüyü, gətirib o gözümün, hansı ana istəyir ki, balası gözünün qabağında yanı. Öldürmüşdüm mü? Gətirib o yandırmıydın da ora qoydum. Niyə mənim balamı yandırdım? Bizim sənə nə pisliyim olubdur?